Salam dəyərli izləyicilərimiz, hər vaxtınız xeyirli, gününüz uğurlu, bərəkətli keçsin. Sizlərə çox gözəl bir həyət evini təqdim edirəm. Təqdim etdiyim həyət evi Masazır qəsəbəsində yerləşir. Masazır qəsəbəsində elə bir ərazidə yerləşir ki, bugünkü gündə ev axtaran alıcıların demək olar ki, 99% bu ərazidən ev axtarır. Masazır qəsəbəsinin düz girişində, Masazır dairəsinə çox yaxın, birinci Araz marketin arxa hissəsində yerləşən, yüksək keyfiyyətlə inşa olunan 2 mərtəbəli, kupçalı, 6 otaqdan ibarət olan həyət evimizi sizlərə təqdim edirəm. Bir daha da qeyd edirəm, Masazır qəsəbəsinin tam girişində yerləşir. Evimiz baxın belə bir həyətyanı sahəyə malikdir. 2.2 sot torpaq sahəsində inşa olunub, həyət tarqovu daşlarla üzlənib, qaz, su, işıq, kanalizasiya, bütün kommunal xətləri var və daimidir. Evin yanının arxasına keçmək mümkündür. Baxın belə bir xarici görünüşü var. Bir daha da sizlərə təqdim edim. Kommunallar daimidir. Qeyd etdiyim kimi kommunallar daimidir. Evimiz yüksək keyfiyyətlə inşa olunub. Dəyərli izləyicilərimiz, evə daxil olduqda otaq bölgüsü dəhliz vasitəsilə paylanılıb. Həqiqətən də çox gözəl, müsbət auralı, işıqlı bir evdir. Evdə istifadə olunan təmir materiallarının rəng çalarları bir-birini tamamlayır. Baxın, belə bir gözəl, geniş bir mətbəxi var, döşəməsi istipollu, geniş panorama pəncərələr və xüsusi gözəllik qatır. Bu hissədə yerləşir evimizin belə bir gözəl bir qonaq otağı. Bir daha da qeyd edirəm, Masazır dairəsinə çox yaxın, Masazırın girişində yerləşir, hündür ərazidədir, qapıyacan yolu asfalt, bütün kommunal xətləri daimidir. Mərtəbələr arası monolit betondur. Evin tikilişi zamanı qoşa kubikdən istifadə olunub. İkinci mərtəbənin sonunda kəmər atılıb və birinci mərtəbədə yerləşən bizdə belə bir yataq otağı da var. Burada sanuzel, birinci mərtəbədə yerləşən sanuzel. Həqiqətən də çox gözəl bir evdir. Evdə istifadə olunan təmir materialları, bir daha da qeyd edirəm, yaxşı, keyfiyyətli təmir materiallarından istifadə olunub. İkinci mərtəbəyə qalxan pilləkənlər ağ-qara pilləkənlər, kollektor sistemi pilləkənin altında nəzərdə tutulub. Qiymət 155 min manat start qiymətdir. Real alıcılarla da qiymətdə təbii ki, razılaşmaq mümkündür. 155 min manat 2.2 sotda 6 otaq Masazır qəsəbəsinin girişində, Masazır dairəsinə yaxın, şəhərə çox yaxın, hündür ərazi, yolu asfalt olan bir yerdə 6 otaqdan ibarət olan bu gözəl həyət evimizi sizlərə təqdim etdim. Bura evimizin ikinci mərtəbədə yerləşən yataq otaqlarından birincisi. Otaq sayı çoxdur. Çox gözəl bir evdir. Bura evimizin ikinci yataq otağıdır. İkinci mərtəbədə yerləşən eyvan sahəsinə çıxışı var. Hər mərtəbədə sanuzel mövcuddur və real alıcılarla da qiymətdə çox gözəl bir endirim olacaq. Və digər yataq otağımız maşallah olsun, otaq sayı çoxdur. Çox gözəl bir evdir. Təmir öz sözünü deyir. Həqiqətən də çox gözəl, yaxşı bir təmiri var. Təmir çox yaxşı, çox səliqəli təmir olunub. Mən sizə eyvan sahəsinin ərazini də təqdim edim. Ərazini tanıyanlar üçün. Baxın, bura Masazırın girişidir. Bu yoldakı Bakı-Sumqayıt yoludur. Baxın, bu yol Bakı-Sumqayıt yoludur. Masazır dairəsinə çox yaxın ərazidədir. Artıq bu evimiz satılıb, iş gedə-gedə satıldı. Bu evimiz qalır. 155 min manat qiymətidir. Qiymətdə də razılaşmaq olacaq. Sağ olun, salamat qalın.